Dünən Binə qəsəbəsində sərnişin avtobusu ilə qatarın toqquşduğu dəhşətli qəza anının video görüntüsü yayılıb. Daşıyıcı şirkət qəza zamanı şlaqbaumun açıq olduğunu iddia edir. Qarşı tərəf isə bununla razılaşmır. Xəzər rayonu Binə qəsəbəsində baş verən dəhşətli qəza anıban bir mağazanın müşahidə kamerasına düşüb. Görüntülərdən aydın olur ki, qatar avtobusu vurduqdan sonra bir neçə metr sürüyür. Qeyd edək ki, qəza nəticəsində ümumilikdə 34 nəfər xəsarət alıb. 13 yaşlı məktəbli Yusif Dadaşzadə xəstəxanaya gətirilərkən yolda, 56 yaşlı Əliyev Şakir isə xəstəxanada dünyasını dəyişib. Hazırda yaralılardan ikisinin vəziyyəti ağırdır. Onlardan hal-hazırda ikisi reanimasiya şöbəsində müalicə alır, onların vəziyyəti ağırdır. 8 nəfər, 7 nəfər travmatologiya ortopediya şöbəsində, 1 nəfər müştərək travmada, 2 nəfər uşaq travmatologiya şöbəsində stasionar müalicədədirlər. Xəstələrin vəziyyəti stabildir, müalicələri davam etdirilir. Bir nəfər dünyasını dəyişib. 160 saylı avtobusların aid olduğu daşıyıcı şirkət Aşən MMC-nin nümayəndəsi Zabil Hüseynov iddia edir ki, qəza zamanı dəmir yolunun şlaqbaumu açıq olub. Dəmir yol xəttində şlaqbaum bağlı vəziyyətdə olmayıb, yəni açıq vəziyyətdə olub. Görüntülərdə də göstərir ki, yəqin ki, hamımız da bilirik ki, şlaqbaum poiz gəlməmişdən 7, 8, 6 dəqiqə qabaq şlaqbaum bağlanmalıdır və şlaqbaum bağlandıqca da nəqliyyat vasitəsi ora sayı getdikcə artır. Yəni 10 nəqliyyat vasitəsi dayanar, 15-i dayanar. Amma bu görüntülərdə görünür ki, heç bir nəqliyyat vasitəsi orada yoxdur, dayanmayıb. Məsələ ilə bağlı Bakı Nəqliyyat Agentliyindən isə bildirildi ki, avtobusa quraşdırılan GPS sistemi vasitəsilə bəzi məlumatlar əldə edilib. Məlum olub ki, qəza baş verən an avtobusun hərəkət sürəti 10-12 km/saat sürətdən artıq olmayıb. Agentlikdən o da bildirildi ki, dəmir yolu xətti ilə bağlı təhlükəsizlik tədbirləri də ürəyə çan olmayıb. Qəzanın baş verdiyi keçidin ətrafında vəziyyətə nəzər yetirdikdə hansı ki mütəxəssis tərəfindən bu istiqamətdə də müəyyən təhlillər aparılıb. İlkin rəy ondan ibarətdir ki, ərazidə keçidin olduğunu bildirən və yaxud da qatarın keçdiyini bildirən nişan və ya digər işarə vermə qurğularının vəziyyəti qənaətbəxş deyil. Bundan əlavə adətən bu cür keçidlərin ətrafında sürücünün həm sağa, həm sola 50 metr məsafəni açıq şəkildə görməsinə imkan verən bir görmə bucağı olmalıdır. Lakin təəssüf ki, əraziyə baxış zamanı o da müəyyənləşdirir ki, belə bir sürücü bu imkanlarına məhrum olmuşdur. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən isə bildirildi ki, sosial şəbəkələrdə paylaşılan görüntülər həddindən artıq keyfiyyətsizdir. Buna görə də görüntülərdən konkret olaraq şlaqbaunun açıq və ya bağlı olması aydın görülmür. Qurumdan o da bildirildi ki, qəza zamanı həmin ərazidəki işıqfor işlək vəziyyətdə olub. Üstəlik qatar kəsişməyə yaxınlaşarkən bir neçə dəfə həyəcan siqnalı verib. Bütün bunlara baxmayaraq, məsələyə hüquqi qiymət verilməsi üçün aidiyyatı orqanlara ərazidəki kameralardan daha keyfiyyətli görüntülərin əldə olunması üçün müraciət edilib. Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin bölmə rəisi Vaqif Əsədov isə bildirib ki, avtobusun sürücüsü İlxan Şirəliyev tibbi müayinədən keçirilən zaman ağrı kəsmə məqsədi ilə dərman atdığını və həmin dərmanın təsirində olduğunu etiraf edib. Vaqif Əsədov onu da bildirib ki, həmin sürücü hələ bir müddət bundan əvvəl törətdiyi yol nəqliyyat hadisəsinə görə cəza çəkib. Sürücünün cəzası may ayında bitib. Bu tarixdən bir müddət sonra həmin şəxs şirkətdə sürücü kimi fəaliyyətə başlayıb. Bu arada faktla bağlı başlamış cinayət işi üzrə hadisə baş verən keçidin növbətçisi Qabil Fərruxoğlu Rzayev istintaqa çağırılaraq ifadəsi alınıb. Qabil Rzayev iş üzrə dindirildikdən sonra sərbəst buraxılıb.